Abşeron rayon məhkəməsində Bakı Dövlət Universitetinin müəllimi Xatirə Nəcəfovanın sabiq deputat Rafael Cəbrayılova qarşı qaldırdığı iddia üzrə məhkəmənin hazırlıq iclası keçirilib. Oxaz xəbər verir ki, hakim Habil Əhmədovun sədrliyi ilə keçirilən iclasda anket məlumatları dəqiqləşdirilib. Məhkəmə prosesi qeyri-müəyyən vaxtadək təxirə salınıb. Qeyd edək ki, Nəcəfova 1994-cü ildən Bakı Dövlət Universitetinin İngilis dili kafedrasında çalışır. Cəbrayılovun Xatirə Nəcəfovadan külli miqdarda borc alaraq qaytarmadığı bildirilir. Nəcəfova Rafael Cəbrayılov barəsində Abşeron rayon məhkəməsində maddi ziyanın ödənilməsi ilə bağlı iddia qaldırıb. Xatırladaq ki, Rafael Cəbrayılovun 300 min manat borc qarşılığında deputat vəsiqəsinin girov qoyması ilə bağlı bir müddət əvvəl xəbərlər yayılıb. O, Fətəliyev adlı vətəndaşdan ev tikmək üçün notariat qaydasında təsdiq olunmuş şəkildə 300 min ABŞ dolları məbləğində borc alıb, lakin deputat borcu vaxtında ödəyə bilməyib. O, borcu vəd etdiyi vaxta qaytara bilmədiyi üçün zəmanət kimi 3-cü və 4-cü çağırış Azərbaycan Respublikası Milli Məclisinin deputat vəsiqəsinin əslini girov qoyub. Rafael Cəbrayılov Fətəliyevadan başqa Nəcəfova adlı daha bir qadından da borc alıb. Rafael Cəbrayılovun həmçinin Qurbanova, Hacıyev, Məmmədova və onun oğlu Əliyevə də borcu olduğu ortaya çıxıb. Rafael Cəbrayılov bundan sonra mandatından imtina etməklə bağlı parlamentə müraciət edib. Milli Məclis onun deputat səlahiyyətlərinə xitam verilməsi üçün Mərkəzi Seçki Komissiyasına müraciət göndərib. Oktyabr ayının 2-sində Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənovun sədrliyi ilə keçirilən iclasda 5-ci çağırış Azərbaycan Respublikası Milli Məclisinin deputatı Rafael Cəbrayılovun səlahiyyətlərinə xitam verilib. Təklif edirəm ki, yeni doğulan uşağa görə 500 manat verilsin. O xazın məlumatına görə bunu Milli Məclisin iclasında deputat Əli Məsimli deyib. O bildirib ki, buna görə 40 milyon manat vəsait lazımdır. Deputat əlavə edib ki, bu həm də uşaqların sağlam böyüməsi üçün vacibdir. Əli Məsimli bildirib ki, təklif uşaqların sayının artmasına yox, onların sağlam doğulmasına hesablanıb. Bugün Azərbaycanda uşaq pulu ödənilmir demək düzgün deyil. Oxazın xəbərinə görə bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev parlamentin iclasında deyib. O bildirib ki, uşaq pulu deyilən indiki anlayışdakı ödəniş 2006-cı ilə qədər tətbiq edilib. Bu ödəniş bugünkü pulla 2 manat məbləğində olub. Orta hesabla 500-550 min uşağa görə ödəniş edilib. Bugün Azərbaycanda 600 min uşağa müxtəlif növ müavinətlər ödənilir. Təkcə sağlamlıq imkanı məhdud olan uşaqlara ödənilən vəsaitlərin aylıq məbləği özlərinə 150 manat, onların valideynlərinə qəyyumlarına isə 200 manatdır. O dövrdə ödənilən 2 manat hara, bugün ödənilən 200 manat hara. Nazirin sözlərinə görə, bugün ünvanlı sosial yardım alan 280 min insanın 160 min uşaqlardır. Bugün ən həssas kateqoriyalardan olan 600 minədək uşağa bu vəsait ödənilir və ödənilən orta məbləğin rəqəmi 100 manatın üzərindədir. Bu, kifayət qədər ciddi rəqəmdir. 18 yaşına dək Azərbaycanda 2 milyon 700 min, 15 yaşına dək 2 milyon 200 min, 6 yaşına dək 1 milyon 200 min uşaq var. Söylənilən məbləğ də 100 manatdır və 18 yaşına dək hər kəsə şamil edilsə 3,3 milyard manat vəsait edir. Uşaq pulu kimi proqramlar isə 1-2 illik olmur, ən azı 5 illik olur. Bu o deməkdir ki, bu işə 18,35 milyard manat vəsait xərclənməlidir. Azərbaycanda minimum pensiya 1 il ərzində 116 manatdan 200 manata çatdırılıb. Davamlı olaraq bununla bağlı iş aparılır. İlk dəfə olaraq Azərbaycanda minimum pensiya yaşayış minimumunun üzərində oldu. Oxazın xəbərinə görə bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Milli Məclisdə büdcə müzakirələri zamanı deyib. O bildirib ki, pensiya alan bir çox şəxslərə, xüsusilə də əlilliyi olan şəxslərə əlavə müxtəlif təqaüdlər ödənilir. Məsələn, Qarabağ müharibəsi əlilliyi olan şəxslərə 250 manata qədər müxtəlif təqaüdlər ödənilir. Digər əlilliyi olan şəxslərə 100 manat. Bu kontingent kifayət qədər genişdir. Təxminən pensiya alan şəxslər arasında 400 min nəfəri əlavə təqaüdlər alır. Bu proses davamlı olacaq. Azərbaycanda minimum pensiyanın artırılması istiqamətində işlər görüləcək. Azərbaycan Respublikası Prezidenti İlham Əliyev Yevlax şəhərinin su təchizatı və kanalizasiya sistemlərinin yenidən qurulması layihələrinin icrası ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Bununla bağlı Azərtac məlumat yayıb. Sərəncama əsasən Yevlax şəhərinin su təchizatı və kanalizasiya sisteminin yenidən qurulması məqsədi ilə Azərbaycan Respublikasının 2019-cu il dövlət büdcəsində nəzərdə tutulmuş Azərbaycan Respublikası Prezidentinin ehtiyat fondundan Azərsu Açıq Səhmdar Cəmiyyətinə 5 milyon manat ayrılıb.